Öten gün uzun süren hastalıktan sonra vefat eden halk artisti Rafael Dadaşov'un ölümü herkesi sarsıttı. Sənətçinin həmkarları və onu sevən hər kəs bu ağır itkinin hüznünü izləyiciləri ilə paylaşıb. Big Az xəbər verir ki, sənət adamları Rafael Dadaşov'un birlikdə olan fotolarını sosial media hesablarında paylaşaraq aktyorla bağlı xatirələrini bölüşüblər. Qeyd edək ki, 74 yaşında dünyasını dəyişən xalq artisti Rafael Dadaşovla vida mərasimi keçirilməyəcək. Buna səbəb hazırda koronavirusla əlaqədar teatrların fəaliyyətinə müvəqqəti fasilə verilməsidir. Aktyorun nəşi saat 14:00-da yaşadığı evindən götürüləcək. Sənətkar 2. Fəxri xiyabanda dəfn olunacaq. Hisslərini sözlərə sığışdırmağa çalışan məşhurların postlarını təqdim edirik.